Bizi dinləyən insanları əvvəla salamlayırıq. Mən hərdə mənə sual verirlər ki, Kəmalə xanım necə olur ki, bax belə gənc qalırsınız, cavan qalırsınız, üzünüzdə dəyişikliklər olur hərdən. Və mən həmişə deyirəm ki, mən bütün sağlamlığımı da, gözəlliyimi də Medical Plaza-ya həvalə edirəm buradakı həkimlərə. Gözəlliyim isə tamamilə başqa bir yönümdür. Onu həmişə həvalə edirəm Gültəkin xanıma. Gültəkin xanım hər zaman məni çox böyük məmnuniyyətlə qəbul edir və mən də bura məmnuniyyətlə gəlirəm. Niyə? Çünki Gültəkin xanım həkim kosmetoloq olaraq bir qadının üzünün simmetriyasını o qədər gözəl bilir ki, və mən bütün üzümü, sifətimi, yanaqlarımı, qaşımı, gözümü, yəni bütün görkəmimi Gültəkin xanımın əllərinə həvalə eləyə bilirəm sevə-sevə. O qədər gözəl və doğal eləyir ki, yəni anlamaq olmur ki, bu insan botoks olub ya olmayıb. Ona görə də hər zaman siz də gözəlliyinizi elə Gültəkin xanıma həvalə eləyin. Uşaq urologiyasında ən çox rast gəlinən xəstəlik hansıdır? Sidik yolları infeksiyaları hansı xəstəlikləri yaradır? Hansı əlamətlər sidik yolları infeksiyalarından xəbər verir? Sidik yolları infeksiyası böyrək çatışmazlığına səbəb ola bilərmi? Uşaq uroloqu Pərviz Hacıyev valideynləri maraqlandıran bir çox suallara cavab verəcək. Təxmini 250 doğulan oğlan uşaqların birində görülür. Bundan əlavə olaraq, urogenital sistemin digər xəstəliklərdə müxtəlif görülmə sıxlığı ilə bərabər qarşımıza gələ bilər. Türkiyə və Avropanın ən aparıcı şirkətlərinin müasir və keyfiyyətli tibbi ortopedik malları artıb BIMED mağazasında. BIMED mağazasındakı geniş çeşidli mallar, bütün növ korsetlər, bandajlar, tibbi geyimlər və ayaqqabılar, varikoz əleyhinə corablar, yastı pəncəliyin reabilitasiyasında istifadə olunan ortopedik ayaqqabılar və içliklər, eləcə də digər tibbi vasitələr həyatınızın müxtəlif dövrlərində gərəyiniz ola bilər. Vəsaitlər Türkiyə və Avropa istehsalı olması ilə yanaşı həm də münasib qiymətədir. BIMED – zamanla sınanmış mükəmməl keyfiyyət. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Verilişimizə BIMED ortopedik mallar mağazasının baş sponsorluğu ilə baxırsınız. Doktor Pərviz Hacıyev, uzman uşaq uroloqu, təhsili. 2009-cu ildə Türkiyədə Ankara Universitetinin tibb fakültəsini bitirib. 2013-2014-cü illərdə Avropa Uşaq Urologiyası Konqreslərində ən yaxşı araşdırmalar üzrə 2 dəfə üst-üstə birinci yerə layiq görülüb. 2014-cü ildə Avropa Urologlar Cəmiyyətinin təqaüdü ilə Danimarkanın Aarhus Universitetində uşaq urologiyası üzrə elmi praktiki təcrübə keçib. 2010-2015-ci illərdə Ankara Universitetində rezidentura təhsilini başa vuraraq uzman urolog ixtisasını alıb. 2016-2019-cu illərdə Ankara Universitetində uşaq urologiyası uzmanlıq yandal təhsili alıb. 2019-cu ildə Belçikada keçirilən Avropa Uşaq Urologiyası bordunun imtahanlarını verərək Avropa Uşaq Urologu ünvanını alıb. Hal-hazırda HP Güvən Klinikasında işləyir. Verilişimizin bugünkü qonağı HP Güvən Klinikasında fəaliyyət göstərən uşaq urologiyası uzmanı Pərviz Doktor Hacıyevdir. Salam Pərviz Doktor. Salam. Xoş gördük sizi verilişimizdə. Xoş gördük. Pərviz Doktor, ümumiyyətlə son illərə qədər urologiya demək olar ki, ayrılmırdı. Ümumi bir urologiya məhvim var idi. Amma hal-hazırda artıq bütün dünyada da uşaq urologiyası ilə böyüklərə aid olan urologiya yəni ayrılıb. Və ilk sualım belə olacaq ki, uşaq urologiyası ümumiyyətlə nə ilə məşğuldur? Uşaq urologiyası uşaqlarda anadan gəlmə və ya sonradan qazanılmış sidik cinsiyyət sistemi üzvlərinin, orqanlarının anadan gəlmə problemləri ilə, xəstəlikləri ilə məşğul olan tipin bir sahəsidir. Bəs Pərviz Doktor, ümumiyyətlə sizə xəstələr müraciət etdikdə, daha çox məsələn anomaliyalarla bağlı. Təbii ki, uşaqlarda daha çox anomaliya xəstəlikləri olur. Yəni daha çox hansı xəstəliklərin diaqnostikası qoyulur? Uşaq urologiyasında ən sıx qarşılaşdığımız xəstəliklərdən biri başda kriptorxizm gəlir ki, buna emməmiş xaya da deyirik. Xayanın xayalıqda olmamasına emməmiş xaya ya da kriptorxizm deyilir. Bu təxmini 100 oğlan uşağın birində görülən bir anomaliyadır, bir xəstəlikdir. Ən sıx qarşılaşdığımız budur. Bundan sonra ən sıx qarşılaşdığımız problemlərdən bir dənəsi hipospadiyadır ki, bu da təxmini 250 doğulan oğlan uşaqların birində görülə bilər.
Bundan əlavə olaraq urogenital sistemin digər xəstəliklərdə müxtəlif görülmə sıxlığı ilə bərabər qarşımıza gələ bilər. Bəs pərdə tutaq ki, siz dediniz ki, birinci kriptarkizm. Bunu bir qədər valideynlər əslində diqqətli olsalar, uşaq doğula, oğlan uşağı dünyaya gəldikdən sonra ta ki, xaya hissəsini yoxladıqda təyin edə bilər ki, yəni xaya enməyib. Amma məsələn ki, hipospadiya deyilir. Bax bunun açıqlamasını istəyərdim tamaşaçılara biraz məlumat verəsiniz ki, yəni o vizual olaraq necə görsənir? Yəni valideyn nədən şübhələnməlidir, həkimə müraciət eləsin? Çünki yəni hipospadiya bir ağrı filan vermir. Yox. Uşağı narahat edən bir əlamət deyil. Deyil, əlbəttə. Bəs necə bunu dəqiqləşdirmək olar valideynlər üçün bu məlumatı verək? Uşaq anadan gələndə ilkin həkim müayinəsində, xüsusilə pediatr tərəfindən ilkin müayinədən keçirilir və uşağın eyni zamanda genitallar da müayinə edilir. Aha. Əgər oğlan uşağıdırsa, xəyallar yerindədirmi? Cinsiyyət üzvünün orqanı şəkli necədir? Açılan CD axarı, CD deşiyi hara açılır, ona baxılır. Əgər CD dəliyi ucu açılmırsa, daha alt hissədə və daha arxada açılırsa, buna biz hipospadiya deyirik. Bu hipospadiyada CD deşiyinin açılma yerindən əlavə olaraq da əyriliyi görülə bilər ki, cinsiyyət üzvünün ciddi bir əyriliyi olur. Hipospadiyanın dərəcəsindən asılı olaraq və əlbəttə ki, el arasında peyğəmbər sünnətli ya da ki, doğuşdan sünnətli denilməsinin səbəbi isə sünnət dərisinin cinsiyyət üzvünün alt hissəsində əksik olur. Bu səbəblə uşaq doğulanda elə bilinir ki, uşaq sünnətli doğulub. Belə bir görünüşə malik olur. Aha. Əgər pediatrın gözündən qaçması çox güman ki, olmur, müayinədə mümkün olar. Amma bəzi hallarda olur ki, pediatr görə bilmir uşağı. Aha. Ailə diqqət edilməsi gərəkən bunlardır ki, uşağı müayinə edərkən, altını dəyişdirəndə, alt bəzini dəyişəndə, xəyalığın müayinə edilməsi, xəyallar yerindədir, ona baxılması. Aha. Və cinsiyyət üzvünün şəkli önəmlidir. Aha. Sünnət dərisi tamdırmı, çatışmırmı, dəlik, sidik, ifrazat dəliyi ucundadırmı, daha alt hissəsindədirmi? Çox asanlıqla müayinə, diaqnozunu qoymaq mümkündür. Pərviz doktor, indi bu hissəsinin doğrusunu siz daha düzgün deyərsiniz. Əvvəllər bildiyim qədərlə bu insanlar peyğəmbər sünnətindən doğulan insanlara heç bir müdaxilə olunmurdu və hətta ailələr sevinirdi ki, uşaq dünyaya gələndə artıq peyğəmbər sünnəti ilə gəlib. Bəs bu insanlara yardım göstərilməlidir bu uşaqlara? Hipospadiyasının dərəcəsi müxtəlifdir. Bəzən CD dəliyi çox yuxarıda açılıbsa və CD dəliyi əlavə olaraq penis əyriliyi, yəni cinsiyyət üçün əyriliyi ciddi deyilsə, bu illərdə problemə səbəb olmaya bilər. Onda daha diqqətli bir sünnət ilə estetik qorunaraq sünnət edilə bilər. Bəs bunun ta ki, erkən və yaxud da sonradan əməliyyat olunması insanın həyat keyfiyyətinə bir təsir olurmu, yoxsa problem yaranarkən bu problemi aradan qaldırmaq olar? Daha çox tərcih edirik ki, uşaq alt bəzindəykən əməliyyat edir. Yəni ki, 2 yaşını aşmadan bu problemi ortadan qaldıraq, uşaq özünü daha tanımaya başlamadan, bunun çünki psixoloji fəsadlar da görülə bilər. Eyni zamanda əməliyyatdan sonra bir miqdar katetrdən istifadə olunur. Uşaq əgər pampersdədirsə, yəni alt bəzindədirsə, o müddət daha rahat keçir. Həm uşaq üçün, həm ailə üçün. Bu səbəblə daha çox tərcih etdiyimiz yaş dövrü 6 aylıqdan 2 yaşına qədərdir. Bir də kriptarkizm dediniz. Yəni bu halda bəs gözləmə taktikası seçilməlidirmi ki, müəyyən vaxta qədər gözləsinlər ki, bəlkə xaya enər xayalığa, yoxsa burada da yenə mütləq cərrahi müdaxilə olunmalıdır? Uşaq doğularkən bəzi hallarda, ona biz mini puberta deyirik, 2-3 aylığında uşaqda hormonal aktivite olur. Ki o hormonal yüksəlməyə bağlı olaraq bəzi uşaqların enməmiş xayası torbalığa enir. Bu səbəblə biz ilkin uşağı yeni doğulub bir uşağın əgər enməmiş xayasını görmüşüksə, onu bir miqdar gözləyirik. Bu gözləmə müddətimiz 6 aya qədərdir. Əgər 6 aya qədər də artıq enməyibsə, biz onu çalışırıq ki, 1 yaşına qədər artıq o xayanı yerinə əməliyyat vasitəsilə endirək. Bəs əgər tutaq ki, gələcəkdə bunun ta ki, əməliyyatı vaxtında icra olunmursa, gələcəkdə nə kimi fəsadlar verə bilər? Bunun üçün bilirik ki, enməmiş xayanın əməliyyat edilməməsi xayada problemlərə səbəb olabilir. Xayanın inkişafına mənfi təsiri göstərir. Bu da özünə bərabər gələcəkdə əgər iki tərəfdə enməmiş xaya varsa, sonsuzluq kimi problemlərlə üzləşə bilərik.
Bundan əlavə enməmiş qaya, qarın boşluğunda qalmış və enməmiş qayanın transformasiyası səbəbiylə, yəni ki, hüceyrəsəl səviyyədəki dəyişkənliyə bağlı olaraq, o xayanın bəd xasəli şişləri çevrilmə ehtimalı olur. Aha. Bu səbəblə mümkün mərtəbə erkən dönəmdə əməliyyat edib o xayanı qurtarmağa və uşağın gələcəkdəki bu problemlə üzləşməməsinin qarşısını almaya çalışırıq. Bəs tutaq ki, Pərviz doktor, uşaq əməliyyat olunmayıb və hal-hazırda tutaq ki, uşağın 5 yaşı var və xaya emməyib. Yəni bu halda da yeni anladım ki, mütləq əməliyyat olunub, o xaya oradan götürülməlidir. Ki, bəd xəstəli törmə yarana bilər. Elədir, düzdür, bəli. Yox, yox, belə deyim. Əgər xaya enməyibsə, biz onun öncə müayinə edirik, əgər haradadırsa, onu araşdırırıq. Aha. Xaya ola bilər ki, qasıq bölgəsində qalıbsa, inkişafı yaxşıdırsa, onu əməliyyatda yerinə indiririk. Yaşına baxmadan, aha, əgər xayanın inkişafı yaxşıdırsa, ailəyə məlumat verir yəni ki, bəs bu geç də olsa xayanı indirdik, aha, gələcəkdə az da olsa bu xayanın bəd xasiyyəli problemləri ola bilər, bunu aha bilin. Amma ki, o ehtimalı azaltdıq, çünki əməliyyat etdik. Aha. Bəzi xayalar qarın boşluğunda olur, müayinə ilə ələ gəlmir. Hı-hı. O halda biz laparoskopik diagnostik prosedurlarla o xayanı araşdırırıq və əgər xaya qarın boşluğundadırsa və vəziyyəti yaxşıdırsa, o xayanı yerinə indiririk. Hı-hı. Əgər xaya inkişafdan geri qalıbsa, inkişafı olmayan bir toxumalar şəklindədirsə, onu oradan çıxardırıq ki, gələcəkdə problemlərlə qarşılaşmayaq. Ha, yəni hətta uşağın 5 yaşı olsa belə, 4 yaşı olsa belə, ola bilər ki, qayanın funksiyası normal olsun. Əlbəttə. Yenə də əməliyyatdan fayda görürlər insanlar. Bir də Pərviz doktor, hidronefroz haqqında istəyirəm məlumat verəsiniz. Yəni bu da yenə də adi insanların sezə biləcəyi düşünürəm ki, bir görüntü deyil. Məsələn, ta ki kriptarxizmdə, hipospadiyada biz izah elədik ki, məsələn, belə-belə əlamətlər ola bilər. Amma hidronefrozu mən biləndə valideynlər bunu ancaq müəyyən bir əlamətləri ola bilər də bunun. Bax, bu haqda istəyərdim biraz məlumat verəsiniz. Hidronefroz böyrəyin leyən sisteminin genişləməsinə deyirik biz. Hidronefrozu səbəb olaraq bilirik ki, sidik böyrəkdə istehsal olunur, sonra böyrək iləyənində toplanır, sidi axarı ilə sidi kisəsinə gəlir və sidi kisəsindən sidi kanalı vasitəsilə xaric olunur. Bu yolda, bu kanal sistemində hər hansı bir yerində ləngimə varsa, bu hidronefroza səbəb ola bilər. Böyük yaşlarda bu ləngimə daşa bağlı ola bilər, müxtəlif başqa xəstəliklər səbəb ola bilər, infeksiya kimi, törəmələr və s. kimi. Amma uşaqlarda hidronefrozun daha çox biz uşaq doğulmadan bilirik ki, uşaqda artıq hidronefroz var. Çünki artıq hamiləlik dövründə UZİ-nin yayğınlaşması ilə ultrasəs müayinənin yayğın istifadə olunması uşaqlarda görülən hidronefrozlar öncədən bilinir. Bu səbəblə uşaq doğulmadan əvvəl bunu deyirik ki, bu hidronefroz var və hidronefrozu dərəcələndiririk. Yüngül, orta və ya ağır şəklində dərəcələndiririk. Aha. Uşaq doğulduqdan sonra da o hidronefrozun dərəcəsinə görə müxtəlif təqiblər edirik. Uşaq doğuldu, ondan sonra bir müddət sonra bir UZİ ultrasəs müayinələrinə təkrar baxırıq. Hidronefroz davam edirmi, etmirmi ona baxılır. Hidronefrozun dərəcəsinə görə bir sonraki diaqnostik prosedurlar tətbiq edirik və bunun səbəbini araşdırılır. Əksər hallarda hidronefrozun əksər halı keçici və heç bir ciddi problemə səbəb olmur. Bunlar hamiləlik dövründə orta və yüngül olan hidronefrozlardır ki, doğulduqdan sonra əksər halda heç bir problem olmur. Onları ancaq təqib edirik, izləyirik mütəmadi olaraq ultrasəs müayinə ilə. Amma bəzi hallarda bu hidronefrozun dərəcəsi ciddi olur. Buna da müxtəlif xəstəliklər səbəb olabilir. Bunların ən sıxı sidikləyən sistemindəki böyrək çıxışındakı bir darlıqdır ki, böyrəyin genişləməsinə hidronefroza səbəb olabilir. Bunda uşaq doğulduqdan sonra apardığımız müxtəlif diagnostik prosedur nəticəsində diaqnozunu qoyuruq və ehtiyac var isə, yəni ki, böyrəyə mənfi təsir göstərirsə, inkişafa təsir, mənfi təsir göstərirsə, əməliyyat edirik və o problemi ortadan qaldırırıq. Bundan əlavə olaraq hidronefroza yəni CD axarında başqa bir yerə darlıq ola bilər. CD kisəsinin girilən yerində, yəni ki, CD axarı CD kisəsinə qoşulduğu nahiyədə bir darlıq ola bilər. Bununla əlaqəli problemlər görülə bilər. Onda irotro hidronefroz görülür. Bundan əlavə olaraq CD axarı refluksu, yəni ki, veziko-irotral refluks dediyimiz ciddi bir xəstəlik var ki,
bəzi hallarda özünü hidroinfuz kimi bürüzə verir, bəzi hallarda özünü hidroinfuz kimi bürüzə verməyə də bilər. Amma bilirik ki, sidik axarı refluksu, vezikulitral refluks uşaqlarda böyrək çatışmazlığın ən ciddi səbəbidir. Və bu xəstəliyin kənd diaqnostikası və müalicəsi, gərəkirsə əməliyyatı uşağın böyrək çatışmazlığından qurtara bilər. Bu səbəblə uşaqda hidroinfuz varsa, uşağı bu cəhətdən də diqqətlə yanaşırıq, təqib edirik. Pərviz doktor, ümumiyyətlə uşaqlarda daha çox rast gəlinən problemlərdən biri də sidik qaçırması problemidir. Bəli. Yəni sidik qaçırması bilirik ki, uşaqlara artıq pampers qoyulur və s. Yəni və müəyyən yaşdan sonra artıq sidik belə deyim, əgər uşaq balaca olanda qeyri-iradi bir aktsa, sonradan bir iradi akta çevrilməlidir. Baxın, bu sidik qaçırması haqqında istəyirəm soruşum sizdən. Yəni nə vaxt bu sidik qaçırması hesab olunur? Hansı yaşdan etibarən? Və bunun əsasında nə durur? İndi sidik qaçıran bir uşağa biz yanaşarkən öncə araşdırırıq ki, bu necə qaçırır yəni. Məsəl üçün bəzi uşaqlar ancaq gecə qaçırır. Bəziləri gündüz qaçırır. Bunlar biraz fərqli mövzulardır, amma qısaca desək, ancaq gecə sidik qaçırırsa bir uşaq və uşaq uca 5 yaşından ötübsə və ya 5 yaşından böyükdürsə və bir ay içində 2 gecə qaçırırsa, yəni altından qaçırırsa, biz bunu müalicə edirik. Yəni bir ayda 2 dəfədən artıq qaçırırsa, bəli, gecələr ya da yatarkən qaçırırsa daha çox. Biz onu müalicə edirik çünki bu qaçırma əslində çox əksər halda bir anomaliya səbəbi ilə deyil. Bu keçici sidik kisəsinin inkişafının, yəni gecikməsidir daha doğrusu. Yaşla bərabər o düzəlir əksər halda. Biz bu düzələnə qədər uşağın dəstəyini sağlamaq üçün uşağa düzgün işəməyi öyrədərəkdən, uşağın sidik qaçırması ilə qarşılaşa biləcək psixoloji təsirlərdən qoruyaraq müalicə edirik. Bu səbəbi müalicə edirik ki, gecə qaçırırsa onu uşağın gündüz məktəb uğuruna təsir edə bilər, ailə içindəki problemlərə səbəb ola bilər. Bu müalicə edirik. Amma bununla yanaşı, uşaqda gündüz də sidik qaçırması varsa və ya bununla bərabər uşaqda qəbizlik varsa, uşaqda sidiyə gedəndə yanma varsa, təkrarlayan sidik yolları infeksiyası varsa, bu mütləq araşdırmalıdır. Çünki sidik qaçırmasına səbəb ola biləcək bir çox xəstəlik var. Bunlar anatomik problemlər ola bilər, anatomik inkişaf anomaliyalar ola bilər. Və ya nörojen defisitlər ola bilər, omurğanın inkişafı ilə bağlı ola bilər bəzi hallarda. Bunları bu cəhətdən araşdırırıq. Yəni primitiv səbəblərdə tutmuş ciddi səbəblərə, qədər səbəb ola bilər. Yəni sadə bir nörozdirsə ona yanaşmamız fərqlidir. Daha ciddi bir problem varsa ona yanaşmamız bir daha fərqlidir. Bu cəhətdən sidik qaçıran uşaqlar daha diqqət edəcək. Bir də nəyi soruşmasam, çox qısaca bir cavab istəyirəm sizdən. Sünnət məsələsi artıq bir dəb halına çatıb bu. Yəni, məsələn, müəyyən bir cərrahlar filan evə dəvət olunurlar və uşaqlara evdə sünnət edirlər. Amma son vaxtlarda bir qədər özüm də bu məsələyə bir qədər daha çox diqqətimi yönətdiyim üçün bu sualı sizə verirəm. Sonra mən bu sahənin mütəxəssisi olmadığım üçün, ona görə də bu məlumatım çox zəif idi, belə deyək. Amma sonra gördüm ki, müəyyən uşaqlar var ki, onları uşaq cərrahları və eləcə də uşaq uroloqlar, bunlar sünnət eləmirlər. Yəni, belə anladım ki, bütün uşaqları istədiyimiz vaxtda sünnət elətdirə bilməli, körpə uşaqlarla söhbət gedir. Bax, bu haqda istəyirəm bir kəlmə deyəsiniz. Bilirsiniz, sünnət üçün bizim tərcih etdiyimiz yaş aralıqları var əslində. Müxtəlif yanaşmalar var. Misal versək, misal üçün yeni doğmuş sünnət var ki, uşaq doğduqdan 1-2 gün sonra, bir aylığına qədər yeni doğulan sünnət edilə bilər. Və ya uşağın 1 yaşına çatmış bir uşaqdır, 2 yaşına qədər sünnət edilməsini ən məsləhət gördüyümüz yaş dövrüdür ki, bu yanaşmada belə deyirik, əgər uşaq 6 aylıqdan kiçikdirsə, yerli kəyətməklə sünnət edilməsi mümkündür. Əgər uşaq daha da 6 aylıqdan böyükdürsə, uşağın yerli kəyətməsindən əlavə ağrı hiss etməməsi, onun psixolojik travmasını yaşamaması üçün yüngül bir sedasiya anesteziya altında 2 yaşına qədər sünnət etməyi uyğun görürük. 2-6 yaş arasında əgər tibbi bir səbəb yoxdursa, yəni ki, ya da uşaq başqa bir səbəblə əməliyyat olmursa, onda sünnət etməyi tərcih edəmirik. Deyirik ki, uşaq 6 yaşından sonra artıq bu məsələni başa düşür, uşağa bu sünnət aktını anlata biliriksə və uşaq bundan psixolojik mənfi təsiri görməyəcəksə, 6 yaşından sonra edirik. Bundan əlavə olaraq, sizin dediyiniz kimi, əgər uşaqlarda bəzi anomaliyalar ola bilər ki, bunlar hipospadiyadır ki,
Bunlar, bu hallarda sünnet edilmemelidir. Hipospadiyadan, hipospadiya ameliyatı ile meşgul olmayan mütexəssislər tarafından sünnet edilmemelidir. Çünkü bazı hallarda hipospadiyanın cerrahiyesinde o kesilip atılan sünnet dersi istifadə olunur. Bu sebeple bunu bilen bir mütexəssisin görmesi. Bu yani rekonstruktif bir ameliyatı, belə anladım. Bəli, bəli, rekonstruktif sırasında o sünnet dersi istifadə edə bilirik bəzi hallarda. Ama kesilip tullanarsa artık gelecekte ciddi şikestliğe səbəb ola bilər. Bundan əlavə olarak sünnetin evde edilmesi müxtəlif fəsadlara getirip çıxara bilər ki, qanama kimi, infeksiyalar kimi, hiqiyenaya riayət edilməyən yerlərdə edilirsə, bundan əlavə olaraq toplu sünnətlərin gətirdiyi fəsadlar var ki, yoğunluqdan gözdən qaçıla bilən fəsadlar var ki, bu səbəblə ailələrə tövsiyəmiz odur ki, evlərdə sünnət edilməsin. Toplu sünnətlərdən çox da yanaşmasınlar, çünki o yoğunluqda, o ciddiyyətdə problemlər gözdən qaça bilər. Və gələcəkdə ciddi bir problemlərə səbəb ola bilər. Çox sağ olun Pərviz doktor, çox minnətdaram sizə. Bugün düşünürəm ki, bəzi məsələlərə toxuna bildik və bir balaca tamaşaçılarımızı maarifləndirə bildik. Təşəkkür edirəm sizə. Hörmətli tamaşaçılar, bugün biz urologiyada olan, uşaq urologiyasında olan bir sıra məqamlara toxunduq. Və bugünkü qonağımız HB Güvən Klinikasının aparıcı mütəxəssisi, uşaq urologiyası uzmanı Pərviz doktor Hacıyev idi. Hər həftənin 3-cü, 6-cı günləri saat 2-də bizə baxmağı unutmayın. Verilişimizə Bilmed Ortopedik Mallar Mağazasının baş sponsoru ilə baxdınız. Öncə səhətimiz. İşitmə qabiliyyətinin zəifliyindən əziyyət çəkən insanların nəzərindən. Sağlamlıq işitmə mərkəzində həm uşaqlarda, həm də böyüklərdə bütün növ işitmə zəifliyinin diaqnostikası aparılır və ehtiyac olarsa fərdi olaraq işitmə cihazları seçilir. Artıq nəzərə çarpan və müəyyən kompleksləri yaradan iri ölçülü işitmə cihazlarından qurtulun. Sağlamlıq işitmə mərkəzində çox kiçik ölçülü qulaq daxili cihazlara sahib olun. Cihazlar dünya markası olan Bolton şirkətinin cihazlarıdır. İşitmək hər kəsin haqqıdır.